Binəqədi rayon polis idarəsinin əməkdaşları tərəfindən odlu silah sursatlarının aşkarlanması, eləcə də narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar davam etdirilir. Son bir ay ərzində keçirilən silsilə tədbirlər zamanı narkotiklərlə əlaqəli 98 fakt aşkarlanıb. Ümumilikdə 29 kilogram narkotik vasitə, o cümlədən 15 kilogram heroin, 6 kilogram tiryək və 8 kilogram marixuana qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir. Həmçinin Binəqədi rayonunda polis əməkdaşları tərəfindən aparılan profilaktik tədbirlər zamanı 2 Kalaşnikov avtomatı, 2 Makarov tapançası və 21 ədəd patron aşkarlanıb.